Mingəçevir şəhərində odlu silahla özünə qəsd edən şəxsin kimliyi məlum olub. Bu, Məmmədov Əli Rəsuloğludur. Məlumata görə, o avtomatik silahla çənə nahiyəsinə 2 dəfə atəş açıb və yerindəcə ölüb. Meyit tibbi ekspertiza məqsədi ilə Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Mingəçevir şöbəsinə aparılıb. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki tam məlum deyil. Hadisə gecə saatlarında energetik yaşayış massivinə daxil olan Vaqon Şəhərci adlanan ərazidə baş verib. Faktla bağlı araşdırma aparılır.